Hello everybody. Bu gün sizə Pronanın 60-dan 90-a qədər olan testlərini izah edəcəm. 61-ci testə baxaq. Can expected. Demək, cümlənin ortasında gəlir, feldən sonra işlənir. Təbii ki, obyekt halı olacaq birinci tərəfdə. Birinci tərəfə görə hamısı düzdür. İkinci tərəfə baxsaq, house ev sözü verilibdi. Özündən sonra isim tələb edən bir şey lazımdır deməkdir mənə. İçi olmaz, as ism əvəzliyidir. 4 olmaz, my ism əvəzliyidir. Bunlar isimlə işlənmir. Qalanlar düzdür. 1 3 5, o da A variantı olmuş oldu. 62-ci testə baxaq. Deməli, Kevin wanted e, yenə fel cəlb cümlən ortasında, feldən sonra işlənən obyektal olur. 1-ci tərəfə görə 2-ni çıxarıq, çünki they adlı xalda cümlən ortasında işlənməz, feldən sonra heç işlənməz. Sonra 2-ci tərəfə baxsaq, place yer ismi gəlibdi. Özündən sonra isim tələb edən bir şey lazımdır. 4 olmaz, çünki theirs onlarınçı isim əvəzliyidir, isimlə işlənməz. Cavabımız oldu 1 3 5, o da B variantı. Sonra keçdik 63-cü suala. 60-cı sualda deməli a beautiful plant veribdi. N artiklı e, işlənmədi hal vardı. O da it's apostrof s olmadığı hal. Çünki sifətvəzindən sonra e, Article işlənməz. C variantı, A variantı səhvdir. İkinci tərəfə baxsaq, yenə cümlə təzə cümlə başlayıbdı. Leaves are. Deməli, burada cümlənin xəbəri aredir deyə it apostrof s olmaz, çünki o it izləməkdi. Ye getdi. It olmaz. Adlıq haldan sonra isim işlənməz. Cavabımız B variantı olacaq. It's a beautiful plant. Bu ö, gözəl bitki. Gözəl bir bitkidir. It leaves are unusually big. Onun yarpaqları qeyri-adi şəkildə böyükdür. Sonra 64-cü suala baxaq. Demək. Deməli R veribdi. De, R ilə işlənən bir şey lazımdır. Yəni cəm xəbərlə işlənən bir şey lazımdır. Now the A variantı, bir də D variantı olmaz. This bir də ə, zət Çünki onlar tək xəbərlərlə işlənirlər, zis ilə, zət ilə işlənirlər. Qalanlar qaldı. İkinci tərəfə baxsam, cümlə bitibdi. B variantı olmaz, çünki your sifət əvəzliyidir. Bir də C variantında my yenə sifət əvəzliyidir. Bunlar isimləşlər, amma cümlə bitib burada. E variantı düzdür. Are those bra brains, clothes or yours? Deyir, onlar brain-in paltarlardır yoxsa sənin? 65-də Have you had cümlənin mübtədası youdusa, sinonim qayıdış əvəzlik qoymalıyəm. Yourself bir də yourself. 3 4 cavabımız D variantı olacaq. Sonra deməli 66-da You have you done the uh, house work? Yourself bir də yourself deyəcək eyni qayda ilə. Qayıdış əvəzliyini tapdığımız ictibamız D variantı olacaq. Sonra 67-yə baxaq. 67-ci sualda She like not on the dress? Dress oyma sözündən söhbət getdiyinə görə itself deyəcək. Birinci tərəfə görə itself olanə görə herselfdən C e, variantında D variantı getdi. İkinci tərəfə baxsaq, color rəng ismi gəlibdi. Demək, burada isimlə işlənən bir şey lazımdır mənə. E, nə adı? B variantı olmaz çünki obyekt aldıqdan sonra isim gəlmir. It obyekt aldı. Qaldım A ilə Y-nin arasında zeir olmaz çünki dress oyma sözü təkdə idi orada. Zeir cəmin cəmin e, demək yel çalın düzəldir. Y variantı düzgün variantdır. She like notion is a dress its but also its a e, color. Deyir o təkcə e, donun özünü yox, həmçinin onun rəngini də bəyənmişdi. Sonra 68-ə baxaq. To be successful in, e, in life, həyatda müvəffəqiyyətli olmaq üçün yenə mübtəda ilə qadiş əvəzli bir-birinin eyni olmalıdır. Yu ilə yörsəf düzdür, amma shi ilə yörsəf olmaz, horsəf olar. Hi ilə himsəf düzdür, yu ilə yörsəf düzdür. Z ilə aol servis olmaz, z ilə zemsəsi olar. Cavabımız olacaq 1 3 4, o da D variantı. Sonra 69-cu suala baxaq. To be really healthy. Ə, həqiqətən də, həqiqətən sağlam olmaq üçün yenə qadi şəvəzin özümüz qoymalıyıq düzgün variantla. 1-n 2 düzdür, 3 olmaz, h ilə zəmsəlif olmaz, himsəlf olar. 4 düzdür, 5-də z ilə himsəlf, yox zəmsəlif olar. Bu da səhvdir. 1 2 4 cavabımız olacaq E variantı. Sonra 70-ci suala baxaq. Whose book books whose books are İndi arla işlənən bir şey lazımdır təbii ki. This birdə zət olmaz çünki bunlar arla yox izlə işlənir. Qalanlar B variantında çıxacaq təbii ki. Qaldım A ilə D-nin arasında. İkinci tərəfə baxsaq A variantı olmaz çünki zətlə ar yox iz işlənir. Ar verdiyinə görə z olacaq. Cavabımız D variantı. Urs whose books are they? Deyir, onlar ə, kimin kitablarıdır? They are the teachers. Onlar ə, müəllimindir. Sonra 71-ci suala baxaq. Do your job. E, demək, vergüldən sonra insan adı verilibdi. Bu xitab olduğunu bildirir. Xitab tək şəxsədirsə, demişik your self işlənər. Ona görə cavabımız ocaq A variantı. Sonra 72-ci suala baxaq. He is wearing jeans. Deyirsə o cins şalvar geyinir. Do you like jeans şalvar e, sözü həmişə cəmdə olan isimdir. Cəmdə olan ismidə cəmdə olan bir şeylə təbii ki, əvəz eləyirik. İt deyə bilmərəm. C variantı getdi. Bir də E variantını deyə bilmərəm. Z e, adlı qaldı cümlənin sonunda. İşlənmə bilmir. Sonra a b d-nin arasında qaldım. Feildən sonra obyekt adı işlənir təbii ki. İkinci tərəfdə yesaydu, bəli, yəni bəyənmişəm. İndi e, nə qoyacaq? Bu biri cümləmiz başlayıbdı. It deyə bilmərəm. B variantı olmaz. E, çünki cins cəmdədir də. It-nə əvəz edə bilmərəm. It deyə bilmərəm. Çünki özündən sonra isim tələb edən əvəzlikdir. Amma look görmək feili gəlib olmaz. D variantı düzgün variantdır. He is wearing jeans, o cins şalvar geyinir. Do you like they? Onları bəyəndinmi? Yes, I do you like them? Onları bəyəndinmi? Yes, I do. Bəli, uh, they look nice. Onlar gözəl görünür. Yəni cins şalvar gözəl görünür demək istəyir burada. Sonra 73-ə baxaq. The book is very interesting. Kitab çox maraqlıdır. I want to read Demək indi e, f-dən sonra cümlənin sonunda işlərnə əvəzlik obyekt adı olan əvəzlikdir. Buna görə variantı cəddi, e variantı getdi, it olmaz. C variantında may sifət əvəzliyi də özündən sonra isim tələb edirdi, olmaz. A variantı it apostrofes it iz deməkdir. Bir cümlənin bir sadə cümlənin iki xəbəri ola bilməz. Qaldım b ilə d-nin arasında. Burdaça buq sözü təkdədir deyə. Təbii ki təkdə olanla əvəz eləyəram. Zem cəmdir deyə, deyə olmaz. D variantı düz olacaq it Sonra 74-cü suala baxaq. Mary, e, Marydən sonra vericil qoylub, bu deməkçi xitabdır. Xitab təkdədirsə you olar, yourself olar. Yəni belə işlənər. Ona görə herself olanları çıxmalıyımdı. B variantı ilə D variantı səhvdir. A variantı ilə C variantı da yourself veribdir, səhvdir. Yourself təkdə olmalıdı. Cavabımız E variantı. Mary try to do, to do your homework yourself. Deyir ki, Mary öz ev tapşırığını özün etməyə çalış. Sonra 75-ci suala baxaq. 75-ci sualda the boy pushed cup papaq verilibdi, ismi verilibdi. Özündən sonra isim tələb edən bir şey lazımdır mənə. A variantı olmaz. He addlı haldır. Addlı hal cümlənin ortasında işlənmaz, özündən sonra da isim tələb etməs heç vaxt. Qalanlar qaldı. İkinci tərəfə baxsam, head baş ismi gəlibdi. Özündən sonra yenə isim tələb edən bir şey lazımdır. C variantı olmaz. Him obyekt aldı. Obyekt aldıqdan sonra isim isim işlənmaz. B variantı olmaz. Main isim əvəzliyidir. Mənimki isimlən işlənməs heç vaxt. Qaldıq D ilə yenin arasında. Yenə boy ismi, boy oğlan ismi təktdədir. Demək təktdə olan bir şeylə, özüylə, hi ilə işlənməli. Zeyr ilə yox. D variantı düz olacaq. The boy pushed his cap to the back of his head and smiled. Dərir oğlan şapkasını deməli başının arxasına çevirdi və gülümsədi. Sonra keçək 76-cı suala. 76-cı sualda nə deyir? Why don't you make it? ikinci cümlədən tapmaq olar. Yəni qadi şəvəzini tapdığımıza görə youdsa your səf olacaq təbii ki. Can you make coffee for me? deyirsən, mənə deməli kofe edə bilərsənmi? Burada deyir ki, why don't you make it yourself? Niyə özün etmirsən? Sonra 77-yə baxaq. People virgül qoyulubdur. People şarjistlər sözü dəmdədir. Xitab kimi işləndiyinə görə. Cəm də desə yorseviz olar həmişə. Ona görə D variantı olacaq cavabımız. Aha, D variantı olacaq. People you must do your homework yourselves. Deyir, şagirdlər öz ə, ev tapşırıqlarınızı özünüz etməlisiniz. Sonra 78-ə baxaq. 78-ci sualda who is pretty gözlənlik Ovezə? İndi izlə ilə işlənənlər tapmalıyam demək. Nağdı ziz olmaz, zuz olmaz. Çünki bunlar tək xəbərlə yox, cəm xəbərlə işlənirlər. Yəni arla işlənirlər. Hers olmaz, ism əvəzliyidir. İsm əvəzlindən sonra isim gəlməz. Göl, qız sözü isimdir. Qaldım d ilə b-nin arasında. Over zəyə ifadəsivardısa, this yox, zət olar həmişə cavabımız. D variantı düzdür. Deyir, orada dayanan, duran o ö, gözəl qız kimdir? Sonra 79-a baxaq. This is dictionary lüğət ismi gəlibdi. Özündən sonra isim tələb edən bir şey lazımdır mənə. A variantı olmaz çünki mən məlum ki, isim əvəzliyidir, isimdən işlənməz. İkinci tərəfə baxsam, cümlə bitibdi. Deməli, D variantı, E variantı, C variantı olmaz. Çünki a və bir də her bunlar sifət əvəzliyidir. Özündən sonra isim tələb edir, amma cümlə bitibdi. B düzdür. This is my dictionary but that is yours. Deyir bu mənim e, lüğətimdir, amma o səninkindir. Sonra yes, 80-ci suala baxaq. 80-ci sualda we had a test to. Deyir ki, bizim də həmçinin testimiz var idi. But e, demək cümlə əvvəlcə cümlədəki test sözünə əvəz edir burdakı mübtəda. Əvvəlcə cümlədəki ismi əvəz edərkən isim əvəzliiklərindən təbii ki istifadə edirik. Zaten C variantı B variantı əsla olmaz çünki bunlar sifətəvəzlidir. Özündən sonra isim tələb edirlər, amma burada was xəbər gəlib. Olmaz. İkinci tərəfə baxsaq, cümlə bitibdi, nöqtə qoyulub. Bu zamanda D variantı olmaz. Çünki D variantında may sifətəvəzliyi də özündən sonra isim tələb edir. E y variantında da birinci tərəfə görə getmişdi. Theyr isim sifətəvəzliyi idi deyə A variantı düzgün variant olacaq. Yours was easier than ours. Dərsinizinki bizimkindən daha asan idi. Sonra 81-ə baxaq. 81-də instead of asking to, asking demək fel gəlibdi. Cümlənin ortasında feldən sonra işlənən əvəzlik obyekt aldı olan əvəzlik olur həmişə. Nağdır burada B variantı olmaz. Çünki his 10-cu sifət əvəzliyi də özündən sonra isim tələb edir. Bu getdi. Qalanlar qaldı. İkinci tərəfə baxsaq, yenə o that əmr etmək feili cəb özündən sonra yenə obyekt al tələb edir. Demək, ikinci tərəfdə obyekt hal olmayanlar çıxmalıyam. C variantında zəir sifətəvəzliyi də özündən sonra ism tələb edir. E variantında şi, D variantında şi. Bunlar adlıq halda, adlıq hal cümlənin deməli ortasında feldən sonra işlənə bilmir. A variantı düzün variantı oldu. Instead of asking him to stay, Mrs. Smith ordered him to leave the room. D cənab Smith ondan ə, qalmağını xahiş etmək yerinə ona otağı tərk etməyə əmr etdi. 382-ci testə baxaq. I cannot tell which book is. İndi and bağlayıcısına gəlib, yəni isim gəlməyib. İsimsiz işlənəvəzliklər lazımdır mənə. B variantı ilə D variantı olmaz, çünki your sifətəvəzlikdir, isimlə işlənir, isim gəlməyib. İkinci tərəfə baxsam, cümlə bitibdi, heç nə gəlməyibdi. Deməli, he, her olmaz, bir də zeir olmaz. A variantı ilə E variantı olmaz, çünki bunlar sifətəvəzlikdir, özündən sonra isim tələb edir. C variantı, D variantı olmuş oldu. I cannot tell which book is yours and which is his. Mən deyə bilmərəm hansı kitab səninindir, hansı onunundur. 83-cü testə baxaq. 83-cü testdə deməli books e, kitablar ismi gəlibdi, cəmdədir deyə this, that əsla olmaz. C y də variantı olmaz. Çünki bunlar tək isimlə işlənir. İkinci tərəfə baxsaq, are cəm xəbərinə işlənən bir şey lazımdır. Zət tək xəbərinə işlənər deyə olmaz. B variantı düzdür. These books are mine, but those are theirs. Bu kitablar mənimdir, amma onlar onlarınçıdır. Sonra 84-ə baxaq. 84-cü sualda Tom asked Mary to call yenə cümlənin ortasında gəlibdi. Fəildən sonra işlənibsə bu zaman ə, obyektal işlənəcək deməkdir. A variantı they, B variantı she, bir də C variantı he olmaz. Addlıq hal cümlənin ortasında fəildən sonra işlənə bilməyən əvəzlikdir bu. İkinci tərəfə baxsaq, E variantında da he is zətn sıfat əvəzli idi. Sıfat əvəzlindən sonra isim gəlməlidir, amma gəlməyibdi. Olmaz yəni. D variantı düzgün variantdır. Burada e, birinci tərəf ven bağlayıcısı var, yəni mürəkkəb cümlə olduğunu göstərir bu. Birinci tərəfin e, cümləsi bu nöqtələrdə bitir, ikinci tərəfin cümləsi də bu nöqtələrlə başlayır, ikinci tərəfdəki nöqtələrlə. Tom asked Mary to call him. When she comes back. Daisy Tom Merridən geri qaydanda ona zəng etməsini xahiş etdi. Sonra 85-ci suala baxaq. 85-ci sualda deyir ki, I have found a hat, but this is not Sizdə isim gəlib. Özündən sonra isim tələb edən bir şey lazımdır. Hers olmaz çünki isim əvəzindən sonra isim gəlməz. İkinci tərəfdən vergüldən sonra gəlibdi. Yəni təzə cümlə olduğu bəllidir bu. Ə hər olmaz, b variantı olmaz, c variantı olmaz, d variantında da may olmaz. Çünki bunlar sifət əvəzliyi də özündən sonra isim tələb edir. Amma burada dünən xəbəri gəlibdi. E düzdür. I have found a hat, but this is not my sister's hat. Hers is red. Dəyəcəm mən bir papaq tapdım, amma bu mənim bacımınca deyil. Onuncu qırmızı rəngdədir. Sonra keçdik 86-cı suala. 86-cı sualda əvəz etməz e, sualıdır. Tom, deməli, Mary often asks Tom. Cümlənin ortasında gəlibdi bu Tom sözü. Fəildən sonra ask soruşmaq, xahiş etmək felindən sonra gəlibdi. Demək, obyekt halda olan əvəzliyindən istifadə eləməliyəm mən. B variantında, he, D variantında he olmaz, qalanlar düzdür obyekt hal. İkinci tərəfdə help, kömək etmək felindən sonra yenə fəildən sonra gəlib obyekt hal işlənəcək. Children-ı ze ilə əvəz eləyə bilməyəcəm, çünki addlıq haldır. A variantında zeir olmaz, isim tələb edir özündən sonra. C variantı düzdür, obyekt aldı. 87-ci suala baxaq. 87-ci sualdır. She always gives me a lot of good advice and I follow. Burda advice məsləhət sözünə baxmalıyım, ona görə tapmalıyım. Zey olmaz çünki e, demək advice məsləhət sözü salmayan isimdir. Salmayan ismi həmişə təkdə olan şeylən əvəz eləyə bilərəm. Cəm də ola bilmir çünki. Zem də olmaz çünki zeyin bir formasıdır. Zeyr də olmaz. Qaldım C ilə Y-nin arasında. I follow. Demək, F e, cümlələrinin sonunda feldən sonra işlənən əvəzlik həmişə obyekt aldıq olan əvəzlikdir. Ona görə E variantı olacaq. They always give me a lot of good advice and I follow it. Deyir, o mənə həmişə çoxlu yaxşı ə, ə, məsləhət verir və mən ona ə, ə, əməl edirəm, onu izləyirəm, yəni məsləhəti. 88-ci suala baxaq. 68-ci sualda Tom has interesting books. Cümlə bitibdi. Demək bu books kitablar sözünə görə tapacağam ikinci tərəfdə. Demək cəmdədir deyə kitablar sözü ikinci tərəfə görə it olanları çıxacam variantlarda. Qaldım bu birləşmələrin arasında. 1-ci tərəfə görəsən də hamısı düzüydü. Won to read e, they ola bilməz. B variantı olsa, zaten A variantda olar. Buc- cür, buc da çıxa bilərəm. They olmaz, çünki e, feldən sonra addlı xal işlənə bilmir. D variantı düzdür. I want to read them. Vərməc. Mən onları oxumağı çox istəyirəm. Yəni kitabları. Sonra 89-cu suala baxaq. She is very interested She is very interested in Brazil and its history. Burada bir problem yoxdur. Deyir o Braziliya və onun tarixi haqqında çox maraqlanır. Yəni bir düzdür. İkiyə baxaq. Anyway, it was a giraffe because of its long neck. Burada da bir problem yoxdur. Deyir mən onun zürafə olduğunu ə, onun uzun boynundan bildim. 1-nə 2 nağdə düzdür. Üçdə the film has a uh, the firm has uh, decided to change its name it apostrophe s veribdi səhvdir its olmalı idi apostrofsuz olmalı idi çünki isim gəlibdi Bir sadə isimdən necə xəbəri olmamaz üç səhvdir Sonra keçdik, 3 olanlar çıxaq. A variantı D variantə getdi. 4-də The dog ate its food. Yenə it apostrof əs verib, bir sadə cümlənin iki xəbər olmayacağına görə 4-də getdim. E variantı ilə D variantə getdi. B düz olacaq. 5-də The city was popular for its history. Yenə apostrof əsə görə səhvdim. Cavabımız oldu B variantı. 90-cı suala baxaq. Demə it's my birthday today bir düzdün aldı, problem yoxdur. Sonra 2-yə baxalsın. Great Britain is famous for its textile industry. Burada da bir problem yoxdur. It'dən sonra industry səninə ismi gəlibdi. Demək 1-nə 2 düzdün aldı. Sonra 3də the cat had its leg. Yenə e, legs e, ayaqlar ismi gəlibdi. Özündən sonra isim tələb edən, yəni it apostrofe is, yox it's olmalı idi. Üç ona görə səhvdir. The, the tree was beautiful with its flowers. Yenə bir sadəcimdən çıxıb xəbəri olmayacağına görə it's olmalı idi apostrof sizsiz. 3-nü 4-ü çıxacaq variantlardan cavab çıxdı elə E variantı bizə 5-də London is famous for its sites, yəni apostrof es veribdir, səhvdir. Cavabımız olmuşdur E variantı.